Qafqaz Universitetində 9-cu informatika layihə olimpiyadası keçirilib. 2007-ci ildən etibarən keçirilən məktəblərarası informatika layihə olimpiyadasının Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Azərbaycan Milli Elmlər Akademiyasının İdarəetmə Sistemləri İnstitutu, İnformasiya Texnologiyaları İnstitutu, Qafqaz Universiteti və İstək Liseylərinin birgə təşkilatçılığı ilə bu il 9-cusu baş tutub. Qeyd edim ki, olimpiyadada Bakı və eyni zamanda rayon məktəbləri iştirak edib. İlk olaraq açılış nitqində çıxış edən olimpiyadanın təşkilat komitəsinin sədri Əli Həsənov müsabiqə haqqında tədbir iştirakçılarına məlumat verib. O bildirib ki, bu il internet vasitəsilə ILO 2016 layihə olimpiyadasının birinci seçim mərhələsinə proqramlaşdırma, qısa film, animasiya, robot kateqoriyası üzrə 89 layihə daxil olub. Bunlardan 32 layihə müstəfər heyəti tərəfindən final mərhələsinə vəsiqə qazanıb. Bundan başqa ilk dəfə olaraq müsabiqəyə yeni algokod, alqoritmik kodlaşdırma kateqoriyası da əlavə edilib. Bu kateqoriya üzrə 21 şagird finala layiq görülüb. ILO 2016-nın açılış mərasimində Qafqaz Universitetinin İctimaiyyətlə Əlaqələr üzrə prorektoru Dosent Natiq Paşa qonaqları salamlayıb, sonra isə layihənin əhəmiyyətindən danışaraq vurğulayıb ki, burada sərgilənən layihələr böyük kəşflərə doğru atılan addımlardır. Azərbaycan Milli Elmlər Akademiyasının İnformasiya Texnologiyaları İnstitutunun texnologiyalar üzrə direktor müavini Rəşid Ələkbərov da çıxışında bildirib ki, informatika bir elm kimi gənc olsa da dünyada bütün sahələrin inkişafında xüsusi rola malikdir. Bakı Dövlət Universitetinin dosenti Ramin Mahmudzadə çıxış edərək layihənin əhəmiyyətini, olimpiyadanın ölkəmizdə bu sahənin inkişafına dəstək olmasını yüksək dəyərləndirib. Daha sonra isə qonaqlar olimpiyadada iştirak edən layihələrlə tanış olublar. Növbəti 5 saat ərzində müsabiqə iştirakçıları hazırladıkları layihələri nümayiş etdirib və layihələr müstəfər heyəti tərəfindən yüksək qiymətləndirilib. Bir gün davam edən olimpiyadanın final mərhələsində yer tutan layihələr qiymətli hədiyyələr və sertifikatla təltif olunublar. Cavanşir İbişov, Fuad Şərbətov, Qafqaz TV.